Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. İranın Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahayın Moskovaya rəsmi səfər edəcək. Oxu24.com Mehr Agentliyinə istinadən xəbər verir ki, bu barədə məlumatı İran Xarici İşlər Nazirliyinin sözcüsü Nasir Kənani açıqlayıb. O, səfərin tezliklə baş tutacağını bildirsə də, dəqiq tarixi məlum deyil.